Yanvarın 28-də SOCAR-ın prezidenti Rövnəq Abdullayev, Mayer Tech-Nyumont şirkətlər qrupunun sədri və əsas səhmdarı Fabrizio De Amato'nun rəhbərlik etdiyi nümayəndə heyətini qəbul etmişdir. Görüşdə əsasən Heydər Əliyev adına neft emalı zavodunun modernizasiyası və SOCAR polimer layihələri haqqında fikir mübadiləsi aparılmışdır. SOCAR-ın Heydər Əliyev adına neft emalı zavodunun modernizasiyası prosesində Mayer Tech-Nyumont şirkəti yeni qurğuların tikintisi üzrə əsas podratçı kimi çıxış edir. Modernizasiyanın bu hissəsi üzrə ilkin iş həcminin artıq 63% yekunlaşmışdır. Şirkətin layihəyə çevik inteqrasiya olunması daha əvvəl Azərbaycanda SOCAR polimer layihəsində iştirakından irəli gəlir. Bildirilmişdir ki, hazırda Mayer Tech-Nyumont'un Azərbaycan ofisində işləyənlərin əhəmiyyətli hissəsi yerli mütəxəssislərdir. Könül Əliyeva, İki Sahil TV.